Salam, xoş gəltdiyərvinizi. Bu video izahda biz danışacağıq texniki ixtiradlardan və böyük coğrafi kəşflərdən. Ümumiyyətlə 15-16-cı əsrlərdə Avropada texniki inkişafda yeniliklər baş vermişdi. Bunlar hansı yeniliklərdi? Gəlin daha yaxından tanış olaq. İlk öncə su mühəndiklər təkmilləşdirilmişdi. Yəni Yuxarıdan fırlanan çaxlar ixtira olunmuşdu. Aşağıdan fırlanan çaxlar var idi, yuxarıdan fırladılan çaxlar bu dövrdə deyək ki, ixtira olunur və bu aşağıdan fırladılan çaxlardan fərqli olaraq daha çox su götürdüyü üçün daha sürətlə fırlanırdı. Və bu çaxlar nəticəsində də metal əridilməsi, emalı inkişaf edirdi, kağız istehsalına, metal döyməyə imkan yaranmışdı, mədənlərdə çoxlu fiz çıxarılırdı. Daha sonra domna sobaları ixtira olunmuşdu. Domna sobaları da metal əridən sobalar idi. Təbii ki, bu da daha çox metal əritməyə imkan vermişdi. Həmçinin daş kömürü istehsalı xeyli artmışdı. Bir də deyək ki, bu odlu silahların istehsalına da şərait yaratmışdır. Budakı dəmirin istehsalının, çuqmin istehsalının artması və yeni odlu silahlar da ixtiram olunmuşdu. Daha sonra 16-cı əsrdə Ağır və səhra toplarından da istifadə olunurdu. Həmçinin əl silahları vardı burada tapancalar, ağır tüfənklər, yəni müşqətlər hazırlanmaya başlanmışdı və həmin odlu silahın istehsalı da hərbi sahədə yeniliklərə səbəb olmuşdu. Məsələn, feda cəngavərləri əvvələ böyük əhəmiyyətə malik idisə, artıq əhəmiyyətlərini itirirlər və yerini də kimə verirlər? Yerini də odlu silahla silahlanan muzlu orduya vermişlər. Və ferall qəsirləri də etibarlı sığınacaq rolunu məhz bu odlu silahlara görə itirmişdir. Daha sonra ə deyək ki, kompas əldə olunmuşdu, dənizçilər daha uzaq məsafələrə çıxa bilirdilər. Bu ıı, yeniliklərə görə dəniz cihazları ixtira olunmuşdu. 15-ci əsrdə karavelalər, yəni yelkənli gəmilər də ixtira olunmuşdu. Və yelkənli gəmilər əvvəlki ağır gəmilərdən fərqli olaraq daha sürətlə hərəkət edirdilər. Burada küləyin istiqamətindən asılı olmayaraq da istənilən tərəfə üzə bilirdilər. Demək, karavelalara vaxt ixtira olundu. 15-ci əsrdə. Bəs 16-cı əsrdə ağır və səhra toplarından istifadə olunurdu. Ümumiyyətlə Bu odlu silahdan danışmışkən, barət ilk dəfə bilir ki, Çinlilər kəşf etmişlər və əsasən də əyləncələrdə, şənliklərdə istifadə edirlər. Sonra döyüşkən Türklər ki, bunu öyrənirlər, təbii ki, bundan artıq nə edəcəklər? Bunu mənim seyilər və bundan sonra səlib yürüüşləri zamanı Avropalılar barıtdan istifadə etməyə başlayırlar və barıtın odlu silahlarda istifadə edilməsi ilə həmin o cəngavər ordusu, fidal qəsirlər öz əhəmiyyətini itirir və ıı, krallar deyər artıq toplardan istifadə edərək bu tabe olmayan feydalların qəsdlərini ələ keçirirdilər. Və bununla da Avropada feydal dağınıqlığını güclü kral hakimiyyəti əvəz etmişdir. Həmçinin onu da deyək ki, bu texniki, texnikanın inkişafı fədal qaydalar əsasında formalaşmış iqtisadi hərbi qudreti sarsıdır. Həmçinin Avropa dənizçiləri uzaq səfərlərə çıxa bilirlər. Ondan sonra 15-ci əsrin ikinci yarısına qədər Avropa dövlətləri siyasi iqtisadi cəhətdən e, güclənəcəklər. Avropalılar artıq uzaqdan səyahətlərin imkan verən texnologiyaları əldə etmişdilər və s. İndi isə daha geniş şəkildə həmin bu e, coğrafi kəşflərə baxaq. Ümumiyyətlə böyük coğrafi kəşflərin həm iqtisadi, həm də siyasi səbəbləri vardı. Məsələn, iqtisadi səbəblərinə baxsaq görərik ki, 14-cü əsrin ortalarında bütün Avropada Qara Ölüm epidemiyası yayılmışdı. Vebay epidemiyası o qara siçovullar tərəfindən yayılmışdı və əhalinin 1/3-i də ölmüşdü. Və bu da ə, işçi qıtlığına, həmçinin deyək ki, burda çatışmamazlığa gətirib çıxartmışdı. Və Avropa iqtisadiyyatının yenidən canlanması, həmçinin şərqlə ticarətdə istifadə etmək üçün nələr lazım idi? Çoxlu pul lazım idi, işçi lazım idi, və bu pul kəsmək üçün də belə qiymətli metallar az idi burada, yataqlar yox idi. Və Avropanla şərqlə ticarətin, xüsusilə də Hindistanla ədviyyat sahəsində genişlənməsinə çalışırdılar və şərqin zərif parçalarına, qiymətli ədviyyatlarına bu ehtiyacları var idi. Dəmir maraqları da artırdı. Bu dövrdə də Hindistanla, deyək ki, bu ticarəti Ərəb tacirləri bu Hindistandan gətirdikləri ədviyyatları Avropada baha qiymətə satırdılar. Və ə, bu iqtisadi səbəblərdir coğrafi kəşflərin. Bir də var siyasi səbəbləri. Siyasi səbəblər nələr idi? Təbii ki, Osmanlıların Kiçik Asiya və Suriyadan keçən ənənəvi quru yolların artıq nəzarəti bunlar ələ keçirmişdilər. Həmçinin Konstantinopolu 1453-cü ildə fəth etmişlər və bu Konstantinopolun fəthi artıq Avropa alhcərlərinin şərq ölkələri ilə əlaqələrini də çətinləşdirirdi. Ona görə də bunlar yeni yollar axtarırdılar və coğrafi kəşflərin başlanması xristianlığın yayılması pərdəsi altında aparılırdı. Bu da təbii ki, siyasi iqtisadi məqsədlərin gizlənilməsinə xidmət edirdi. Və ilk e, deyək ki, Avropada siyasi sənədlərini müəyyənləşdirən dövlət olmuşdu Portuqaliya və əsasən kənd təsərrüfatı üçün əlverişli deyildi. Ona görə də gəncilik və ticarətlə e, məşğul olurdu və Portuqaliyalılar ilk olaraq coğrafi kəşflərə başlamışlar. Bu amillər gətirib çıxadır ki, Portuqallılar ilk olaraq coğrafi kəşflərə başlayırlar. Və İlk olaraq coğrafi kəşfə başlayacaq kim? Bartolomeu Dias. Nəvə 1487-88-ci illərdə. Təbii ki, bu Portuqal ekranları hər görkəllərinə yeni yollar axtarmaq məqsədi ilə Atlantik okeanına, bir də Afrikanın qərb sahillərinə gəmilər göndərirlər. Və onlar yerli əhaliyə deyək ki, şüşə, muncuqlar verirlər və əvəzinə nələr alırlar? Qızıl tozunu, fil sümüyü alırdlar və bu sahilləri də elə fil dişi sahili, qızıl sahili adlandırmışlar və təricə qullar verməyə də başlayırlar. Həmçinin portuqalyalılar düşünürdülər ki, Afrikanın cənubundan keçərək Hindistana gedə biləcəklər və Portuqaliyanın ekspedisiyalarından birinə Bartolomeu Dias başçılıq edirdi. Və Afrikanın qərb sahillərinə üzərək Gəlid qitənin cənub qurtaracağına çatır və buranı da adlandırıb Ümid Burnu. Lakin dənizçilərin yorğunluğu, xəstəliklər və s. bu səbəbdən Bartolomeu Dias səyahətlərini Afrikanın cənubundakı bu Ümid Burnuna qədər davam etdirir və artıq burdan geriyə qayıdır. Demə Ümid Burnu nav keşfi olmuşdu 1488-ci ildə. İndi isə biz baxacağıq Kolumbun ə, Amerikanı kəşf etməsinə, lakin kəşfini bilməməsinə. Demək, Xristofor Kolumb 1492-ci ildə ə, başlayır səyahətə. Və əslən italyalı idi Xristofon Kolumb. Və bu düşünülürdü ki, ə, qərbə tərəf üzməklə Hindistana gedib çıxa bilərlər. Ümumiyyətlə bu dövrdəki Avropa səyyahları bu cür nə düşünürdülər? Lakin dənizçilərin bu qədər uzaq yolu qət edəcək təcrübələri yox idi. Bu İtaliyalı olan filosofor Kolumb da gəncliyində coğrafi xəritələrə tanış olmuşdu və İspaniyə gəlir. Bu İspan kralından qərbə doğru üzməklə Hindistana getməyin mümkün olduğunu bildirir və kralı inandırır və kraldan deyək ki, dəstək alaraq 1492-ci ildə qərbə tərəf səyahətə başlayır. Və bu Kuba Hayiti adalarını kəşf etmişdi. Və bu əraziləri də səhvən Hindistan adlandırmışdı. Əhalisində hindulardır. Əslində o bilmirdi ki, bu gəlib çıxıb Amerikaya, yeni bir qitəyə çıxıbdı. Və e, təbii ki, qiymətli metallar axtarırdı. Elə birdi Hindistanda da heç bir qiymətli metal da tapa bilmir və özü də bilmədən yeni bir qitə kəşf etdiyini də bilmədən ölüb gedir. Və 15-ci əsr sonu, 16-cı əsr əvvəllərində İtalyan səyyah Amerqo Vespuçi məhz Kolumbun kəşf etdiyi yeni qitəyə bir neçə dəfə səyahət eləyir və bu yerlər haqqında məktublar yazır və həmin bu məktublar yeni qitənin onun adı ilə Amerika adlanmasına səbəb olmuşdur. Və Vespuçi məhz Kolumbun kəşf etdiyi yerlərin yeni qitə olduğunu sübut edir. Daha sonra biz baxacağıq Vasco da Gama'nın Hindistana gedən dəniz yolunu kəşf etməsinə. E, demək bu Vasco da Gama 15-ci əsrin sonlarında Portuqaliya kralı e, deyək ki, ondan e, Vasco da Gama'nın başçılığı ilə Hindistana dəniz yolunu kəşf etmək məqsədi ilə ekspedisiya göndərir və ekspedisiya gəlir Ümid Burnunu e, keçir bayaqda dedik ki, Ümid burdunu kim idi kəşf edən? 1488-ci ildə Ümid burdundan danışdıq. Bartolomeu Dias idi. Və Vasco da Gama da Ümid burdunu keçir və Afrikanın şərq sahillərinə gedir çıxır 1498-də. Və ekspedisiya zamanı kəskin istidən və fırtınadan əziyyət çəkən dənizçilərin çoxu yoluxucu xəstəliklərdən vəfat edirlər. Amma bu vaxt dəniz bələdçisinin köməyi ilə Hindu kəşfçilər və 1498-ci ildə Hindistanın Kalikut limanına çatırlar və beləliklə də Hindistana dəniz yolu kəşf olunur bununla da. Bundan sonra biz bəxadiyik Məs Fernando Magellanın ilk dünya səyahətinə. Demə Fernando Magellan 1519-1522-ci illərdə çıxacaqdı dəniz səyahətinə və 1519-cu ildə İspan dənizçiləri məhz Xristofor Kolumbun ideyalarını təkrarlayırlar və dünya səyahətinə baş çıxırlar Magellanın başçılığı ilə və Atlantik okeanını keçib qərbə doğru üzməklə Asiyaya çıxmaq istəyirlər və Magellanin ekspedisiyası məhz Cənub Amerika sahillərinə hərəkət edirlər, yeni okeana çıxırlar, bir neçə ay ərzində bu okeanı keçirlər və heç bir fırtına ilə qarşılaşmadığı üçün bu okean Sakit Okean adlandırıldı. Və Atlantik okeanından Sakit Okeana keçən o boğaz isə Magellan boğazı adlandırılmışdır. Və Asiyada Filipin adalarında yerlilərlə toqquşma baş verir və bu toqquşmada Magellan öldürülür və Magellanın dünya səyahətini davam ettirən İspan dənizçiləri məs 1522-ci ildə İspaniyaya gəlib çatdılar. Və bu Magellanın dünya səyahəti sübut edir ki, yer kürə formasındadır və bütün okeanlar bir-birinə əlaqəlidir. Bu da oldu bu dövrün coğrafi kəşfləri. İndi də sizlə baxacağıq bu coğrafi kəşflərin iqtisadi və siyasi nəticələrinə. İxtənc iqtisadi nəticələrindən danışaq. İctirai nəticələr nə olacaq? Ticarət yolları dənizlərdən okeanlara keçəcək. Həmçinin dünya okeanı vasitəsilə yeni ticarət yolları yaranacaq. Yeni qitələr kəşf olunacaq. Ondan sonra Venesiya və Geyuniya yeni ticarət yollarından kənarda qalır artıq. Dünya ticarəti yaranır. Şərqin böyük imperiyaların ərazisinə keçən ticarət yolları öz əhəmiyyətini itirir. Böyük pətk yolu öz əhəmiyyətini itirir. Həmçinin Açıq ölkələri ilə ticarətdə Niderland, İngiltərə, Portuqaliya limanlarında cəmləşir həmin o ticarət Bu oldu iqtisadi nəticələri. Bir də var siyasi nəticələri. Siyasi nəticələrinə baxsaq görərik ki, müstəmləki işğallarına şərait yaranmışdır. Bir sıra Avropa, Asiya, Afrika ölkələri işğal edilmişdir, müstəmləklərə çevrilmişdir. Həmçinin bir çox sosial-iqtisadi, siyasi problemlərin əsası qoyulmuşdur. Məsələn, dövlətləarası münasibətlərdə dəyişikliklərə, yeni kəşf edilən ərazilərə, ərazilər üzrə müharibələr baş gedirdi. Bu ərazilərin nüfuzdarlarına bölünməsi ilə də ilk müqavilələrini kimlərlə imzalamışdı? Məs Portuqaliya ilə İspaniya ilə imzalamışdı. Və bir əkledə bu coğrafi kəşflər ilk müstəmləki işgallarının əsasını qoymuşdu. Merkantilizm siyasəti e, yaranmağa başlamışdı və Avropalıların kəşf etdikləri torpaqlarda deyək ki, ilk əvvəl kimlər gəlirdi? İlk əvvəl məs gəlirdi əskərlərlə. Kəşf olunan ərazilərdə nəzarətə hələ keçirilirdilər. Həmçinin 10-cı tacirlər gəlirdi. Həmin ərazilərdə talancı yollarla ticarət edirdilər. Daha sonra da Xristiyan missyonerlər gəlirdi. Niyə? Yerli xanı Xristiyanlaşdırmaq və itehyətdə saxlamaq üçün. Və Demək, nöqət atolik misyonerlər minlərlə insanlara Xristianlıq dinini qəbul etmişlər. Və deyirik ki, müstəmləkəçilik yolunda ilk müqavilələri məsə Portuqaliya ilə İspaniya bağlamışdır. Hətta Portuqaliyalılar Çin və Yaponiya sahillərinə qədər gedib çıxmışdılar, təsəvvür edin ki. Və Portuqaliya və İspaniyanın müstəmləklərinə diqqət yetirsək görərik ki, Portuqaliyanın müstəmləkləri Ərəbistan, Hindistan sahilləri Şərqi Afrikanın Hindukyan sahilləri, Zond və Moluk adaları, bir də Cənubi Amerikada yalnız Braziliya idi. Hansılar oldu? Ərəbistan, Hindistan sahilləri, Şərqi Afrikanın Hindukyanı sahilləri, Zond-Moluk adaları və Cənubi Amerikada yalnız Braziliya. İspaniyanın müstəmləklərinə gəldikdə isə Braziliyadan başqa bütün Cənubi Amerika idi. Kuba və Karib dəniz adalarıdır ki, bunlar da İspaniyanın müstəmləkləri idi. ve bundan sonra burada Merkantilizm siyasəti dedik ki, müstəmləke işğalları nəticəsində ticarət əlaqələrinin inkişafı 17-ci əsrdə iqtisadi sahədə merkantilizm siyasətini gətirib çıxarmışdı. Yəni bu proteksionizmin bir qolu kimi də deyə bilərik bunu. Yəni idxalı məhdudlaşdırmaq və ixracı artırmağa yönələn iqtisadi siyasət idi merkantilizm siyasəti. Və bir xalqın rifahı qızıl və gümüş ehtiyatından asılı idi merkantilizm siyasətinin əsasən və qızıl və gümüş ehtiyatı larını artırmaq üçün də əlverişli ticarət balansına sahib olmaq lazım idi və ixrac edilən mallar idxal olunan mallardan daha çox dəyərə malik olduqda artıq balans əlverişli olmağa başlayır. Və ixracatı da təşviq etmək üçün hökumətlər sənayeni, ticarəti stimullaşdırmalı idilər. Müstəmləklər xammal mənbəyi, satış bazarı hesab olunurdu və s. 16-cı əsrin sonunda ıı, Şək tijarəti üçün Avropa dövlətləri arasında rəqabət genişlənir və Avropa ölkələri, məsələn, İngiltərə, Hollandiya, Fransa müstəmləklə əlaqə keçirmək üçün e, Amerikadan qızıl və gümüşü ölkələrinə daşıyırlar. Həmçinin yeni bitkilərlə tanış olurlar. Yeni kənd təsərrifatı məhsulları Avropaya gətirildi. Kartofdu, qarğıdaldı, kakoddu, tütündü vəsait bu kimi. E, deyək ki, oradan məhsullar alıb gətirmişdilər.